Bakıda keçiriləcək 4-cü İslam Həmrəliyi oyunlarına könüllülərin cəlb olunmasına start verilib. Gənclər və İdman Nazirliyi Mətbuat Xidmətinin rəhbəri Səmayə Məmmədova CBC açıqlamasında bildirib ki, artıq könüllü olmaq istəyən 7500-ə yaxın gənc qeydiyyatdan keçib. Təxminən 12000 könüllü qeydiyyatdan keçə bilər. Onlardan 8000-in İslam Həmrəliyi oyunlarına cəlb olunması nəzərdə tutulur. 16 yaşından yuxarı gənclər cəlb olunur, yəni gənclər sənədlərini verə bilərlər və sadəcə olaraq baku2017.com/volunteers, yəni könüllülər bölməsinə daxil olmaqla və peycinə daxil olmaqla sənədlərini ora göndərə bilərlər. Onlarla belə demək olarsa, hələlik bizdə deadline yoxdur, sənədlər qəbul olunur. Ta o vaxta qədər ki, biz artıq özümüz hiss eləyəcəyik ki, aha, yetəri qədər artıq könüllü sənədi qəbul olunub və istədiyimiz rəqəmi, istədiyimiz nəticəni əldə eləmişik, o zaman artıq könüllülərin sənəd qəbulu dayandırılacaq və ondan sonra artıq onlarla haradasa mart ayında treyninglər başlayacaq və treyninglərdə burada ümumi treyninglər olacaq, rol treyninglər olacaq, məkan treyninglər olacaq ki, ümumi treyninglərdə onlara bu İslam oyunları ilə bağlı ümumi məlumatlar veriləcək, ümumi belə demək olarsa hazırlıq prosesi gedəcək, rol baxımından onların o rolu, artıq seçimlər aparılacaq da, kim media ilə çalışacaq, kim digər qurumlarla çalışacaq, kim açılışda, bağlanışda, qarşılanmada, yola salmada. Yəni, bunların hamısı müəyyən olunacaq və təbii ki, məkan artıq hamısı müəyyən olunandan sonra biz biləcəyik ki, könüllülər hansı məkanda, hansı könüllü çalışacaq.